Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmün əhl-i beyti əshabına üzərinə olsun. Uca Allah təla bizi, ailəmizi, övradlarımızı qorusun. Həqiqətən çox gözəl bir fayda alimlərdən bizi buyurur. Fed-dunyə leysə daimen ne'im. Dünya hər zaman nemət içərisində olmur, yəni insana görə subhanallah. Bu yəxtəki hər zaman istədiyinə nail ola bilmir. Hər zaman eyni nemət çərçivəsində qala bilmir, sevinç çərçivəsində qala bilmir. Niyə görə? Çünki Allah Tala bu dünyanı insanlar arasında dəyişir. Subhanallah. Yəni bu gün səndə yaxşı olur, digər gün o bürcündə yaxşı olur. Bu Allahın hikmətidir. Subhanallah. Onu heç kimsə deyə bilməz ki, niyə məndə belə olmadı, falan kəsdə belə oldu? Lə iləhə illə. Baxın peyğəmbərimə sorsam, onun sahəbilə əhl-i beyti Ümmətin ən fəziletli olmasına baxmayaraq Allah Taala onları imtahnlarla sınadı. Çünki nə deyir Allah Taala Qurani-Kərimdə, Əl-İmran surəsi 140-cı ayədə: "Vatilka əyyam nudaviluha beynen-nas." Yəni bu dünya günlərini insanlar arasında deyir dəyişirəm. Lə iləh illə. Bu gün sən yaxşısan, digər obüsü gün, bu gün sən imtahan çəkilsən, digər başqa gün. Çünki Allahın istəyi budur. Biz ona qarşı gələ bilmərik. Allah'ın en sevimli kullarını belə Allah təla imtahana çəkib. Onun gördünə yinəməli. Fayuattun nefsahu. İnsan öz nəfsini alışdırmalıdır. O yasbir, səbrə. O yəntəzül ferc min Allah təala. Hər zaman Allah təla'dan ümidlə sıxıntından sonra rahatlığı gözləməlidir. Subhanallahu. Ve alaqibatu lilmuttaqin. Gözəl ağlibət kimlər üçündür? Allahdan qorxanlar üçün. Lə iləhə illallah. Yəni baxın, dünyanın halı bu deyə bilməz, bilməz ki insan hər zaman mən nəimət içərisində qalmalıyam, müsibətə dürçər olmalıyam. Xeyr. Allah təala buyurur: "Baxın. O tilkal əyyam, yəni bu günlər, dünya həyatı nudavi ruhu ilə nəs? İnsanlarsa nə dəyişir? Nəyə görə sadiqlər ilə yalançılar ayrıdolsun." deyə. Subhanullah. Ona görə mömin bax hər zaman öz nəfsini buna alışdırmalıdır. Dünya belədir, dəyişir. Bu gün nemət var, sabah yoxdur. Bu gün müsibətdir, sabah nemətdir, subhanallah. İnsanlarsa dəyişir. Heç zaman düşünməki eyni hal üzərində qalacaqsan. Nə ilahi ila Allah. Və ya kimsə qalacaq. Yox. Bu Allahın hikmətidir. Allah təna belə yaradı. Heç kimsə buna qarşı da gələ bilməz. İstəsə də gələ bilməz. Yəni baxın, bir gün biri xəstə olur, digər gün yaxşı olur, digərsinə imtahana çəkilir, o birisi nemət çərəsində. Bu gün nemət çərəsindədir. Sabah nemət əlindən çıxır. Subhanallah. Çünki Allah təala belə yaradı. Mömin deyilir, səbirli olur. Çünki bilir ki, səbirdən sonra nə gəlir? Naimətlər gəlir. Səbrin sonu nə olacaq? Günahları bağışlanacaq. Allah dərqahında dərəcəsi artacaq. Heç kimse bu dünyada əbədi qalan deyil, subhanallahu. Uca Allah təala sonumuzu gözəl eylesin, dualarımızı qəbul eləsin, sıxıntılarımızdan qaldırsın. Amin.